Salam, hər vaxtınız xeyir olsun. Qanunlu 3 otaqlı mənzil satılır. Mənzil Gəncə şəhərində Megastor marketə yaxın, DOS 6-da yerləşir. Yola yaxın yerdə 2 mərtəbəli binanın 1-ci mərtəbəsində qanunlu 3 otaqdır. Ev gördüyünüz kimi səliqəli təmiri, plus böyük bir artırması var. Əlavə olaraq zirzəmisi var. Ayrıca böyük bir həyəti, ev gördüyünüz kimi səliqəli təmiri. Qiyməti 64 min manat. Qiymətdə cüzi razılaşma var. Maraqlanmaq istəyənlər bizlə əlaqə saxlaya bilər. 055 365 61 63 səhifəmizdə takib etməyi unutmayın.